TikTokda öz tövsiyələri ilə 400 min izləyicinin marağını qazanmış ürək cərrahı olan Dr. Jeremy London hıçqırığı anında kəsən üsul açıqlayıb. Hıçqırıqlar səs tellərinin bağlandıqda yaranan hıq səsi ilə birləşən diafragmanın təkrarlanan spazmlarıdır. Bu hal tələsik yemək yemək, ədviyyatlı qidalar istehlak etmək, siqaret çəkmək, qazlı və spirtli içki içmək nəticəsində yaranır. Hıçqırıq üçün nəfəsinizi tutmaq, bir qurtum soyuq su içmək, gözlərinizi sıxmaq, dilinizi uzatmaq, kağız torbaya nəfəs almaq və bir qaşıq şəkər udmaq kimi bilinən müalicə üsulları var. Lakin Dr. Jeremy London 5-6 damcı limon suyunun boğaza tökməyi və bununla da hıçqırığın həmin an kəsəcəyini iddia edir. Şərhlərdə fərqli istifadəçilər bu üsulu özlərində yoxladıqlarını və təqdim edilən məsləhətin işə yaradığını qeyd edib. Hıçqırıqlar əksər hallarda qısa müddətli və tamamilə zərərsiz olsa da, davamlı epizodlar xroniki və bəzən ciddi xəstəliklərlə əlaqələndirir. Buna görə də hıçqırığınız bitmirsə, mütləq həkimə müraciət etməlisiniz.